İmam Hüseyin Aleyhisselamın belə bir məşhur kəlamı var. Həzrət buyurur, dini elə yaşadın ki, dinə gəlmək istəyənlərin rəğbətləri açsın. Desin, əgər din budursa, mən niyə bu dində yoxam? Elə mən də bu dini qəbul edirəm. Dini elə yaşatmayın, insanlara elə göstərməyin ki, dinə gəlmək istəyən, rəğbəti və həvəsi olan baxsın, desin, əgər din budursa, mən belə din istəmirəm.